Kremlin sözcüsü Dmitri Peskov Paşinyanın Rusya prezidenti Vladimir Putin'in Ermənistanda mümkün həbsiyle bağlı verdiği açıklamasına reaksiya verib. Bildirilib ki, eğer Moskva İravandan müəyyən təminatlar alarsa, Rusya lideri Ermənistana səfər edə bilər. Ermənistanın beynəlxalq statusa qoşulması ilə bağlı yeni reallıq münasibətlərimizə mənfi təsir göstərməyə bilməz. Erməni tərəfdaşlardan müəyyən təminatlar almaq vacibdir. Bu məsələ ikitərəfli dialoq çərçivəsində həll edilməlidir ki, biz də buna köklənmişik. Xatırladaq ki, hökumət rəhbəri Nikol Paşinyan fevralın 11-də Teleqraf nəşrinə müsahibə verib. O, jurnalistin Rusiya prezidenti Vladimir Putin Ermənistana səfər edəcəyi təqdirdə həbs olunacaqmı sualına kimin həbs edilib, kimin həbs olunmamasına baş nazir qərar vermir deyə cavab verib. Məlumat üçün onu da bildirək ki, Ermənistan parlamenti 2023-cü ildə Roma statutunu qeyd şərtsiz ratifikasiya edib. Sözü gedən beynəlxalq qanunvericiliyi aktına əsasən, Rusiya lideri sözü gedən ölkənin ərazisinə daxil olarsa, həbs edilməlidir.